İki otaqlı həyət evlərindən təkrar təqdim edirəm sizə yada salma kimi. Satılıb artıq çoxu, bir neçəsi qalıb. Qiyməti 56 min manatdır. Sənədi paket kupçadır. Real müştəriyə qiymətdə endirim olacaq. Qoşa daşla tikilmə yerdən 7 daş kürsüdə gözəl bir iki otaqdır. Evin içərisində sizi tanış eləyim. Damına giriş qapısı qoyulub. Evin də torpağın da kupçası var. Məhəmmədlidə İslam Mərasim evinə yaxın, yolla arası 300 metrə. Evimizin mətbəxi 56 min manat, real müştərisindən qiymətdə endirim olacaq. Bir yataq otağı və geniş qonaq otağı. Kombi xətləri də atılıb. 56 min manat başlanğıc qiyməti, real müştərisinə endirim olacaq. Sənədi paket kupçadır. Sanitar qovşağı, yeri də isti pol. Abşeron rayon Məhəmmədli qəsəbəsi. Evlərimiz çoxdur, əlaqə saxlayın, kömək eləyək. Sağ olun.